Ənəvi olaraq hər cümə saat 2-də sizin hüquqla bağlı, hüquqi məsələlərlə bağlı suallarınızı cavablandırırıq. Təbii ki, bu həftə biraz fərqli dönəmə təsadüf eləyir. Bugün dünyanın bütün diqqəti Ukraynadadır. Biz də təbii ki, bu məsələdən yan keçə bilmərik. Şübhəsiz, sabah 26 fevral Azərbaycanın çağdaş tarixində Xocalı faciəsinin, Xocalı soyqırımının il dönümüdür. Şəhidlərimizi sayıq və sevgi ilə anırıq. Bugün Ukraynada vətən savaşında həyatını itirənləri də sayıq və sevgi ilə anmağa özümüzün borcumuz bilirik. Ukraynaya bizim vəfa borcumuz var. Ukrayna 44 günlük savaşda Azərbaycanın yanında oldu. Bugün də bu fərəhləndirici məqamdır ki, Azərbaycanda 7-dən 77-yə hər kəs Ukrayna deyib, Ukraynaya dəstək nümayiş etdirir. Hətta ötən günlərdə Rusiyanın simpatizanlığı yapanlar belə görür ki, bugün Putin 2-ci Dünya Savaşında Hitlerin getdiyi yolla gedir. Putin avanturasına dur demək lazımdır. Biz bugün həm Ukrayna məsələsi, həm Xocalı soyqırımı, həm təbii ki, digər hüquqi məsələlərimiz haqqında, hətta ki, 22 fevralda Moskvada imzalanmış müttəfiqlik bəyannaməsi haqqında da sırf hüquqi nöqtə nəzərimizi sizə təqdim edəcəyik. Amma sizin də hüquqi suallarınız olsa, hüquqla bağlı suallarınız olsa, təxminən bir saat ərzində hörmətli vəkilimiz Fuad Ağayevlə sizin qarşınızda olacaq. Fuad bəy, xoş gördük, xoş gəlmişsiniz. Fuad bəy, elə ilk öncə Ukraynadan başlayaq. Mən yəqin izləyicilərimiz də gözləyirlər. Ukraynaya təcavüz, hərbi təcavüz. Hətta bizə bu gün məlumat verdilər ki, Kiyev ətrafında belə savaşlar gedir. Hətta prezident aparatının qarşısında savaşlar gedir. Biraz psixoloji savaşdır. Biz məsələnin siyasi tərəfini bilirik. Zaman-zaman efirimizdə onu dəyərləndirmişik. Bu hərbi təcavüzün beynəlxalq hüquqa ziddiyyəti. Nəyə görə? Məsələn, belə bir yanaşma var ki, məsələn, Azərbaycan 1992-ci il mart ayının ikisində Birləşmiş Millətlər Təşkilatına Dağlıq Qarabağ o vaxt ki, o ərazisiz daxil olsaydı, bugün bizim beynəlxalq hüquqda əlimiz, qolumuz bağlı olardı. Elə deyil. Bax, bugün də beynəlxalq hüquq çərçivəsində Ukraynaya hərbi təcavüzün, mən istəyərdim hüquqi tərəflərini sizdən eşidək. Nə baş verə bilər? Niyə dünya hələ ki Rusiyanın bu avanturası? Rusiya xalqını biz demirik. Söhbət Rusiyada bir nəfərin iddiası, bir nəfərin ambisiyası, bir nəfərin, belə deyək, psixi problemindən doğan problemləri biz dəyərləndirəcəyik. Amma mən Ukraynaya savaşın sırf hüquqi yönündən dəyərləndirməsi tərəfdarıyam. Bugünkü verilişimizdə təbii izləyicilərdən xahiş edirəm efiri paylaşın, bəyənin. Bir daha yeni qoşulanlar üçün təkrar edirəm ki, verilişimizin qonağı hüquqşünas, tanınmış vəkil Fuad Ağayevdir. Buyurun Fuad bəy. Bilirsiniz, burada Rusiyanın təcavüzünün hüquqa əsaslandırılmasından danışmaq ümumiyyətlə qeyri-mümkündür, qeyri-ciddidir. Ümumiyyətlə, 2-ci dünya müharibəsindən sonra birinci belə haldır ki, Avropada, Ukraynası Avropanın mərkəzidir demək olar, Avropada belə bir hadisə baş verir. İri bir dövlət, Rusiya isə nə qədər zəifləmiş olsa belə, ərazicə dünyanın ən iri dövlətidir. Əhalisinin sayıdınız da elə çox deyil. Rusiya, qardaş adlandırdığı, şərqi Slavyan adlandırdığı Ukraynalılara qarşı müharibə başladı. Müharibəni necə əsaslandırıb ki, bəs mən müdafiə məqsədi ilə BMT-nin nizamnaməsinin 51-ci maddəsinə istinadən müdafiə məqsədi ilə xüsusi əməliyyat aparıram. Xüsusi əməliyyat ona gətirib çıxardır ki, neçə yerdən, 3-4 yerdən, nəinki Rusiyanın ərazisindən, nəinki Ardlo, o Donetsk və Luqansk vilayətlərinin işğal altında olan, Rusiyanın işğalında olan ərazilərindən, həmçinin Belarusiya Respublikasının ərazisindən Ukraynaya hücum edir bu dövlət. Əlbəttə ki, bir mənalı olaraq bu təcavüzdür, hərbi təcavüzdür və təcavüz anlayışı haqqında BMT-nin hələ 1974-cü ildə qəbul etdiyi qətnamə var BMT Təhlükəsizlik Şurasının və bir mənalı olaraq nəinki hindiki
addımları, indiki hərəkətləri, indiki hücumları Rusiyanın həmin anlayışa aiddir. Həmçinin hətta 2014-cü ildə Donetsk və Lugansk vilayətlərində Kırım adasında törətdikləri Kırımın işğal sonra anneksiya edilməsi bunlar da həmin o anlayış təcavüz anlayışı ilə eytiva olunur. Təcavüz isə beynəlxalq hüquqdə bir mənalı cinayət sayılır. Və o cinayətə görə dövlət başçıları müvafiq vəzifə, məsələn də Putindən yanaşı Şoygu və digər bir sıra vətəndaşlar məsuliyyətə cəlb oluna bilərlər, beynəlxalq cinayət məsuliyyətinə cəlb oluna bilərlər. Bu bir qədər ayrı mövzudur. Məsələn, beynəlxalq cinayət məhkəməsi haqqında statut var, Roma statutu var. Həmin statutu bir sıra dövlətlər imzalayıb, o cümlədən Ukraynada da imzalayıb, ratifikasiya etməyib, təsdiq etməyib. Mən hesab edirəm ki, həmin təsdiq etməməsinə baxmayaraq, Ukraynanın imkanı var ki, birinci ratifikasiya etsin, ikinci müraciət, yəni elə bir mexanizm də var, müraciət etmə yolu ilə həmin statutun Ukrayna ratifikasiya etməsə belə müraciət hüququnu saxlayır. Müraciət edə bilər və həmin statutun Ukraynadakı müharibəyə tətbiq edilməsini xahiş edə bilər. Yəni belə olduğu və bununla bağlı bu günlər mən məlumat oxudum ki, artıq müvafiq prokuror icraata başlayır. Əlbəttə, mən ümumiyyətlə hesab edirəm ki, Putin bu hücumu ilə nəticəsi necə olacaq, bu təcavüz ilə nəticəsindən asılı olmayaraq özünün fatihəsini oxutdurdu. Və onun etdiyi hərəkətlər, bir də söyləyirəm, nəinki Ukrayna qanunvericiliyi baxımından, nəinki Rusiya Federasiyası qanunvericiliyi baxımından, beynəlxalq hüquq normalara baxımından, beynəlxalq cinayət hüquq normalara baxımından ağır beynəlxalq cinayətdir. Yəni ki, orada artıq bu, biz dünən səhərdən izləyirik hadisələri, baş verənlər çoxsaylı müharibə cinayətləri, insanlığa qarşı cinayət və s. əlamətləri özündə eytiba edir ki, bu da beynəlxalq cinayət, ağır cinayətlər sayılır və həmin bayaq söylədiyim statutun tətbiqi dairəsinə düşən hərəkətlərdir. Bunlardan başqa bilirik ki, Birləşmiş Ştatlar, Avropa İttifaqı, Kanada, Böyük Britaniya və Şimali İrlandiya Krallığı artıq Rusiya qarşı ciddi sanksiyalar tətbiq ediblər. Bu sanksiyalardan məsələn Rusiyanın aparıcı banklarına tətbiq edilən sanksiyalar, o cümlədən VTB və digər banklara, Sberbank'a tətbiq edilən sanksiyaların nəticələri Rusiya üçün çox ağır olacaq. Və nəinki Rusiyanın rəhbərliyi üçün, nəinki hansısa oliqarxlar, hansısa onların qohum əqrəbaları üçün, o cümlədən Rusiya xalqına da çox mənfi təsirlər göstərəcək. Yəni, dolayısıyla yəni, yanaşma belədir ki, xalq özü də məsuliyyət daşıyır onun rəhbərlərinin cinayətlərinə görə. Yəni, rublun bir neçə gün ərzində... Rubl artıq, yəni ki, ölə-ölə gedir. Yəni, dünənləri arada 105 rubl 1 avro idi. Arası 90 rubl 1 ABŞ dolları idi. İndi bugünkü, yəni yeni məlumatlara fikir verməmişəm. Yuxarı, aşağı, amma rublun bu tendensiyası, yəni düşmə tendensiyası davam edəcək. Və həmin o sadaladığın bankların da səhmləri kəskin şəkildə fond birjalarında dəyərini itirməkdədir. Yəni artıq Rusiya dəymiş, yəni Rusiya dövlətinə dəymiş maddi ziyan da 10 milyardlarla, bəlkə də artıq 100 milyardlarla dollar dəyərində qiymətləndirilə bilər. Və bu da davam edəcək. Yəni, nəzərə alsaq ki, həmin o barələrində sanksiya tətbiq edilmiş banklar 1 trilyon, hardasa 300 milyon, 300 milyard civarında
belə deyək, aktivləri var həmin bankların. Bu Rusiyanın maliyyə sisteminin 70-80% ətrafındadır. Yəni təxmin etmək olar ki, nəticəsi necə olacaq? Hər halda bu məsələnin bir sanksiya tərəfi də var. Yəni siz qeyd elədiniz, beynəlxalq cinayət deməli məhkəməsi ilə bağlı Roma statutunu qeyd elədiniz. Amma bunun sanksiyasının tətbiq edə biləcəyi mexanizm nədir? Beynəlxalq cinayət məhkəməsinin çıxardığı qərarların tutaq ki, müharibə canisi. Putin bugün müharibə canisidir. Biz məsələn müharibə caniləri deyəndə ağlımızda ilk assosiasiya olunan Nürnberg məhkəməsidir. Bax həmin o Nürnberg məhkəməsini sabah hansı orqan və hansı tərkibdə, hansı ölkələr, hansı mexanizmlərlə və ya hansı formatda təşkil edə bilər? Yəni bayaq isnad etdiyim Roma statutu bu beynəlxalq cinayət məhkəməsini təsis edib, həmin beynəlxalq cinayət məhkəməsi Haqada fəaliyyət göstərir. Yəni bu məhkəmə var, daim fəaliyyət göstərən məhkəmədir. Məsələn, Nürnberg məhkəməsi tribunalı faşist Almaniyasının cinayətlərinin araşdırılması üçün təsis edilmişdi, doğru. Yəni konkret olaraq. Amma həmin Roma statutu haqqında Roma statutu əsasında fəaliyyət göstərən məhkəmə daimidir. Və müraciət edilə bilər beynəlxalq, deməli Birləşmiş Millətlər Təşkilatının Tərkəzi Şurası vasitəsilə müraciət edə bilər. Bayaq söylədim ki, Ukrayna rəhbərliyi özü də bilavasitə müraciət edə bilər. Və Tərkəzi Şurasında, BMT-nin Tərkəzi Şurasında şanslar elə yüksək deyil. Niyə görə? Rusiya oradadır. Ona görə ki, Rusiya nəinki oradadır? Rusiya daimi üzvlərindəndir. Həm də Çin var orada. Çin də daimi üzvlərindəndir. Və onların veto hüquqları var. Veto hüququna sadəcə bu məsələnin müzakirəsinə həlləyici təsiri göstərə bilərlər, mənfi təsiri göstərə bilərlər. Başqa bir mexanizm də var. BMT-nin baş assambleyasının çağırılması, çünki orada bütün BMT üzvü olan dövlətlər iştirak edir. Aydın şeydir ki, orada səs çoxluğundan hansı qətnamə qəbul edilə bilər. Lakin həmin qətnamə BMT Təhlükəsizlik Şurasının qətnamələrindən fərqli olaraq məcburi xarakter daşımır. Tövsiyə edici xarakter daşıyır. Ona görə şəxsən mən tövsiyə edərdim Ukrayna rəhbərliyinə özü həmin mexanizmdən bəhrələnsin. Fikirləşirəm ki, artıq Ukraynada bu mexanizmlər üzərində düşünürlər və orada kifayət qədər yəni səviyyəli peşəkarlar var. Azərbaycandan fərqli olaraq, əhəmiyyətli dərəcədə fərqli olaraq onların dövlət orqanlarında, onların Xarici İşlər Nazirliyində yüksək peşəkarlar var və yəqin ki, bu məsələlər üzərində onlar işləyirlər. Və əlbəttə ki, bu iqtisadi və hüquqi tədbirlərin kombinasiyası düşünürəm ki, yaxın zamanda Rusiya rəhbərliyinə çox ciddi təsir göstərmiş olacaq. Amma bir məsələyə də diqqət yetirim ki, yəni ki, bu baş verənlər, bu baş verənlər həm də onu nümayiş etdirir ki, artıq BMT Birləşmiş Millətlər Təşkilatı mexanizmləri hazırda müasir çağırışlara lazımi cavab verə bilmir, operativ cavab verə bilmir. Bu məsələ ilə bağlı xatırlayıram, Türkiyə Prezidenti Cənab Ərdoğanın da belə bir fikri var. Bəli, bəli ki, dünya 5 dövlətdən, yəni 5 dövlət deyəndə o nəzərə tuturdu. 5-dən böyükdür. Bəli, nəzərə tuturdu BMT Təhlükəsizlik Şurasının daimi üzvlərini. Bəli, əlbəttə ki, belə, çünki çox dəyişikliklər olub. O zamanlar, məsələn, SSRİ var idi Təhlükəsizlik Şurasında. SSRİ-nin yetərincə böyük əhalisi var idi. Və Fransa hansı meyarla ora düşmüşdü məlumdur. Yəni Fransa bir həftənin içində Almaniya təslim olmuş dövlət BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvü. İndi hazırki dünyada çox iri və iqtisadi qüdrətli dövlətlər var ki, o cümlədən inkişaf etməkdə olan, inkişaf etmiş artıq
kuvvetli tutak ki Türkiye devleti var. Türkiye devleti. Almanya'nın özü de Almanya daimi özü değil. Özü de daimi. Almanya daimi, Almanya'nın 2. Dünya Muharebesinden sonra daimi üz dahil edilmesi elbette ki tecrübe olabilir. Böyle bir format doldu o zaman Fuat Bey sözünün kuvvet. Beş üstegel bir formatı doldu. Beş ülke üstegel Almanya. Yani bunlar herhalde son 10 ilde Almanya dünya pulunun tahminen 3 trilyonunu öz iktisadiyatında belə deyək cəzbedən bir ölkədirsə, Fransadan daha güclü iqtisadiyyata malikdir. Əhalisi də Fransadan az deyil. Yəni bu baxımdan ədalətsizlik olar. Tam haqlısınız. Və yəni sözüm canı ondadır ki BMT-dən qabaq başqa bir buna oxşar qurum mövcududur. Millətlər Liqası. Və həmin Millətlər Liqasının iflasa uğramasının səbəbi Hitler Almaniyasının, Nazist Almaniyasının 2-ci Dünya müharibəsini başlaması, soyqırım və digər ağır beynəlxalq cinayətləri törədməsi, müharibə cinayətləri törədməsi, insanlığa qarşı cinayətləri törədməsi oldu. Və o Millətlər Liqası sıradan çıxdı və sonra danışıqlar əsnasında səhv etmirəmsə 45-ci ildə San Fransiskoda bu beynəlxalq Birləşmiş Millətlər Təşkilatı təsis edildi. Və indiki vəziyyət onu göstərir ki, Birləşmiş Millətlər Təşkilatına ya ciddi dəyişikliklər edilməlidir, onun fəaliyyəti, onun qurumları, onun idarə etmə orqanları, onun təhlükəsizlik şurasının strukturu və s. Ya da ki, hansısa başqa bir qurum, yeni qurum yaradılmalıdır. Aydın şeydir ki, yeni qurumun yaradılması çox vaxt tələb edir. Amma ən azı BMT-də ciddi islahatlar aparılmasına ehtiyac duyulur. Çox təşəkkür edirəm. İzləyicilər nəzərinə çatdırıram ki, bizim canlı efrimizdə, hüquq işığında efrimizdə hüquqşünas vəkil Fuad Ağayev iştirak edir. Bugün biz adətən hər cümə günü saat 2-də vətəndaşların hüquqi suallarını cavablandırırıq. Amma yenə deyirəm, bugün gündəm mövzu Ukraynadır, gündəm mövzu 22 fevralda Rusiya və Azərbaycan arasında bağlanmış müttəfiqlik haqqında bəyannamədir. Gündəm mövzu Xocalı soyqırımıdır. Bütün bu məsələlərdən yan keçə bilmərik. Ona görə məsələnin sırf hüquqi tərəflərini dəyərləndiririk. Sizi bu və digər mövzularda hər hansı bir hüquqi suallar olsa yazın. Mən Fuad Bey'dən soruşum. Fuad Bey, qeyd etdim. Ukraynaya savaştan, yəni total savaş deyək indi biz buna. Əvvəllər lokal savaşlar idi da ayın 20-ci ya 21-i 2 nəfər də həyatını itirmişdi. Amma həmin günlərdə Azərbaycanla yəni Azərbaycan prezidenti Moskvaya getdi və Putinlə görüşdü və orada müttəfiqlik haqqında bəyannamə imzalandı. Bu bəyannamənin hüquqi yükü nə qədərdir? Mən istəyərdim onu bir də hüquq prizmasından dəyərləndirək. Bu bəyannamə mən belə güman edirəm ki, ilk növbədə Putinə lazım idi. Özdə Azərbaycan rəhbərliyi ora dəvət ediləndə hələ ki Ukraynada təcavüzkar müharibənin Rusiyanın təcavüzkar müharibə başlaması haqqında məlumat yox idi və çoxları o cümlədən misal üçün mən güman edirdi ki Rusiya rəhbərliyi nə dərəcədə reallıq hissini itirməlidir ki Ukraynaya birbaşa silahlı müdaxilə eləsin, təcavüz eləsin. Lakin elə oldu ki, Rusiya rəhbərliyi Putin nümayişkarinə şəkildə Ukraynanın tərkib hissələrini dövlət kimi tanıdı və onun sabahsı günü bu səfərlə başladı. Əlbəttə, bir şey biz nəzərə almalıyıq ki, Azərbaycan elə böyük dövlət deyil. Yəni, nə ərazicə, nə insan kəmiyyət baxımından. Və belə bir vəziyyətdə artıq bəyan edilmiş o müttəfiqlik bəyanatının
imzalanmasından kaçmak elbette ki problemler yarada bilərdi. Neyin ki Azerbaycan rəhbərliyinə karşı, dövrdə Azerbaycana karşı problemler yarada bilərdi. Yani ki Rusya rəhbərliyinin qeyri-adekvat belə deyik hərəkətləri bunları güman etməyə əsas verir. Azerbaycanın hal-hazırda müstəqilliyinin əsas təminatçısı Türkiyədir. Türkiyə Respublikasıdır. Yani bu çək şübhəsizdir. Və biz bu iki bəyannaməni müzakirə etsək, o nəticə gəlir ki, Azerbaycan Respublikası ile Türkiyə Respublikası arasındakı bəyannamə bir mənalı hərbi müdaxilə olarsa, təcavüz olarsa, bak Azerbaycan'a karşı kollektiv müdafiə öhdəliyini nəzərdə tutur. Kollektiv, bu kollektiv müdafiəyə dair, yəni bir dövlətə karşı təcavüz olacağı təqdirdə digər dövlətin o cümlədən hərbi yardım etməsi öhdəliyi həmin bəyanlarda əksini tapıb və bu o bəyannaməni beynəlxalq müqaviləyə çevirir. Həmin bəyannamə həm Azərbaycan Respublikası parlament tərəfindən ratifikasiya edilib, təsdiqlənib, həm Türkiyə Respublikası parlament tərəfindən. Onun əhəmiyyəti, baxmayaraq ki, 43 bənddən ibarətdir Rusiyayla imzalanmış bəyannamə, bu ikinci bəyannamədən dəfələrlə artıqdır. Söhbət Şuşa bəyannaməsindən gedir. Şuşa bəyannaməsindən o ki qaldı bu sonuncu bəyannaməyə, o əsas, mən deyərdim ki, ancaq deklarativ müddalarından ibarət. Əlbəttə ki, Putin'i heç vaxt deklarativ müddalar dayandırmır. Yəni ki, bu təcrübə də bunu göstərir. Moldova'ya baxa bilər, Dnestr yanı əraziyə, Ukraynada baş verənlərə, Gürcistanın Abxaziya, Cənubi Osetiya vilayətlərində baş verənlərə. Lakin indi bu bəyannamı imzalanıb. Şəxsən mənim üçün bu bəyannamə arzu olunan sənəd deyil. Amma mən bunu faciə kimi də qiymətləndirmərəm. Yəni bunu belə təfsir edənlər də var ki, bu Rusiyanın müdaxiləsinə, birbaşa müdaxiləsinə gətirib çıxara bilər. Başınız məni, Rusiya sülh məramlılar adı altında Azərbaycandadırlar artıq. Rusiya qoşunları. Və hələ ki onlar ümumi götürdükdə elə bir ciddi təhlükələr yaratmayıb. Amma Azərbaycan özü öz problemlərini həll etməlidir. O cümlədən hüquqi müstəvidədir. Yəni, qayıdıram həmin o bəyannaməyə, o bəyannaməni mən elə ciddi sənəd hesab etmirəm. Hesab edirəm ki, o bəyannamə parlamentin müzakirəsində çıxarılmalı deyil. O bəyannamə beynəlxalq müqavilə hesab edilə bilməz. Və hətta Rusiya qanunvericiliyi baxımından da o bəyannamə Rusiya parlamentində təsdiq edilməli deyil. Amma bilirsiniz, Azərbaycan qanunvericiliyi bu saat elə bərbad vəziyyətdədir ki, o cümlədən beynəlxalq müqavilələrin imzalanması, təsdiqlənməsi haqqında qanunu nəzərdə tutun. Elə günə qoyublar o qanunu ki, yəni ki, mən təəccüblənmərəm Azərbaycan parlamentinin müzakirəsinə çıxarılsa. Azərbaycan... Yəni deklarativ bəyannaməni, bir də deklarativ müzakirəyə çıxaracaqlar da. Yəni, yalnız formal. Biz formal çıxartdılar, çıxarmadılar. Yəni ki, parlamentin müzakirə çıxarılması, yəni ki, Rusiyada şey ki, çıxarmışsınız müzakirə təsdiq edib parlamentiniz, deməli, bu artıq legitimlik konkret hüquqi normalar daşıyıcısı, sayırsız siz bunu. Buna ehtiyac yoxdur çıxarmaq. Aydın. Mən bir neçə izləyicimizin fikirlərini əks etdirim və izləyicilərdən xahiş edirəm efiri paylaşın, bəyənin. Lütfən aktiv olun. Yəni, hüquq ışığında verilişi təxminən bir aydır efirə gedir. Biz çalışmışıq ki, sizin hüquqi suallarınızı burada əks etdirək, hüquqşünasların, verilişin qonaqlarının fikirlərini sizə təqdim edək. Eyzi yazır, salam Fuad Ağayev kimi çox savadlı vəkil, dəvət etdiyinizə görə təşəkkür edirəm. Əli Hüseyin Ağayev, çox sağ olun, biz də təşəkkür edirik. Sağ olun. Sonra
Başka bir izleyicimiz yazır ki, burada Məzahir Quliyev yazır. Hüquqlarımızı bilsək belə nə edə bilərik ki, əgər Azərbaycanda qanunlar üçtək vəziyyətdə deyil və hüquq mühafizə orqanları və sistemi özü olaraq qanun və hüquqları qorumaqdan əlavə özləri də pozurlar. Mən irəliyən dəqiqələrdə bununla bağlı Fuad bəyə sualım olacaq. Amma madam ki, beynəlxalq hüquqdan danışırıq, madam ki, konstitusiya hüququndan danışırıq, dövlət hüququndan danışırıq, elə həmin kontekstdə bir də sual vermək istəyirəm. Bununla bağlı mən bugün bir yanaşmam olub açığım. Zelenski gerçəyi. Zelenski Poroshenkodan sonra kimsənin gözləmədiyi bir halda, yəni Azərbaycanda son 30 ildə formalaşmış belə bir stereotip var ki, sən dövlət idarəçiliyində iştirak etməmsən, sən prezident ola bilməzsən, sən nə bilim icra başçısı ola bilməzsən, nazir ola bilməzsən. Amma dünyada qəbul olunmuş bir siyasətçi imici var. Azərbaycanda siyasi institutların durumu bəllidir. Bunun özünün də hüquqi tərəfləri çox ciddi şəkildə pozulub. Zelenski gəlir, çox gənc bir prezident seçilir və adam şovmenlikdən gəlir də açıq danışaq. Elə deyilmi? Yəni, dünya tarixində Reagandan sonra ikinci sənət adamıdır. Və Zelenski cəsarətli, obyektiv, vicdanlı və eyni zamanda kifayət qədər vətənsevər obrazı ortaya qoyur. Və kimə qarşı? Dünyanın əsas qüdrətlərindən birində Rusiyaya qarşı. Mən nəyi sizdən soruşmaq istəyirəm? Sizcə bu cəsarəti, bu obyektivliyi, bu vətənsevərliyi bir də onun legitimliyi təmin edirmi? Bax, bizim ölkəmizdə legitim seçkilər uzun zamanda olmur. Ümumiyyətlə, olubmu? Yəni, mən xatırladığım bir 90-cı illərin əvvəllərində olub, sizə çox gözəl xatırlayıram sizin o dönəmdəki fəaliyyətlərinizdə. Bax, bu legitim prezident olmaq, legitim parlamentin olmasının önəmli mən istəyərdim sizdən, hüquqşünas kimi eşidəm. Bilirsiniz, Ukrayna, Rusiya və Azərbaycan kimi dövlətlərdən Ukraynanı fərqləndirən cəhətlərdən biri oldu ki, orada seçkilər keçirilir, real seçkilər keçirilir. İndi kiminsə xoşuna gələ bilər, Zelenski, kimisə xoşuna gəlməyə bilər, bu ayrı söhbətdir. Yəni, şəxsən mənim ona münasibətim bir mənalı deyil. Əlbəttə ki, istedadlı adamdır, amma həmin vəzifə üçün kifayət qədər peşəkarlığa və biliklərə malik adamdırmı və bu hakimiyyətdə olduğu, prezident olduğu azısa 2 il ərzində belə bilik və vərdişlərə yiyələnibmi? Bu, böyük sualdır. Bəli. Amma istər, istəməz, xoşumuza gəldi, xoşumuza gəlmədi, Ukrayna xalqı, Ukrayna seçkiləri ona səs veriblər və o hindiki fəaliyyətində bacardığı səviyyədə Ukrayna xalqının iradəsini ifadə etməyə də davam edir. Və son günlərdə onun çıxışlarını rəğbətlə qarşılayır insanlar. Bunu biz nəzərə almalıyıq. Əlbəttə ki, arzu olunan odur ki, parlament seçkilərində, digər seçkilərdə peşəkarlar gəlsin hakimiyyətə. Yəni, Azərbaycan parlamentini götürəndə indi seçkilər necə keçirilib, onu qoyuram bir kənara. Amma bizim parlamentdə bu saatlara cəmi bir nəfər parlament üzvü olmağa, deputat olmağa layiq adam mən görürəm. Düzdür, yəni ki, o yapı təmsil edir, amma peşəkardır. Nizami Səfərov, yəni ki, kifayət qədər savadlı hüquqşünasdır. Digərlərində mən o keyfiyyətləri görmürəm. Yəni, kimsə deyə bilər, Elkin hüquqşünasdır. Elkin o səviyyə hüquqşünası deyil. O, peşəkar hüquq fəaliyyətindən məşğul olmayıb, qanunvericilik texnikasından xəbəri yoxdur və s. Yəni, xalqın iradəsi, bizim konstitusiyada da yazılıb, xalqın iradəsi dövlət hakimiyyətinin əsası olmalıdır, mənbəyi olmalıdır. Yəni, biz Azərbaycanda da bunu geri çəkiləşdirməliyik. Bayaqları dediniz, mən də o zamandakı fəaliyyətini xatırlayırsınız. Mən belə götürsək, mən Mərkəzi Seçki Komissiyasında üzv olmuşdum 90-cı illərdə. Cəfər Məmmədov, Cəfər Vəliyev
Merkez Seçkan Misyonu sədri olduğu dönemdə. Və mən sizə deyə bilərəm ki, şəxsən mənim fikrim belədir ki, Azərbaycanda ən ədalətli seçkilər 90-cı ildə olub. Hətta SSR-i dağılmamışdan qabaq. 90-cı ildə ali səviyyədə seçkilər olub. Yadılır, 90-cı ilin payızındakı seçkilər. Yəni, ideal seçkilər deyil də, əlbəttə ki. Amma orada seçimlər Azərbaycanın müstəqilliyi aktına imza atanlar həmin seçkidə seçilənlər deyil, deyilmi? Bəli, bəli, bəli. Yəni, söhbət bundan gedir. Deməli, bu müttəfiqlik məsələsi ilə bağlı da, müttəfiqlik bəyannaməsi ilə bağlı da belə bir fikir var. Fikir əslində Hüquqşünas Ələsgər Əhmədoğluna məxsusdur. Mən bunu sizinlə bir müzakirə etmək istədim. Bu Ələsgər bəy yazır ki, istər mülki hüquq, istərsə də dövlətlərarası münasibətlər, müqavilələr yalnız tərəflər bərabər olduğu təqdirdə etibarlı olur. Məlumdur ki, Azərbaycan və Rusiya bərabər mövqeydə qərarlaşan dövlətlər deyil. Rusiya faktiki olaraq iddia edən, Azərbaycan isə geopolitik durumunu qorumaq üçün zaman-zaman müəyyən güzəşlərə məcbur olan tərəfdir. Bu baxımdan Rusiya ilə bağlanan istənilən sazişdə onun tətbiqinə dair işlək mexanizm yoxdur. Bunu şübhəsiz ki, siz də qeyd etdiniz. Amma tərəfləri... Yox, mən bu fikirlə bu cür bu formula edilmiş fikirlə yəni, tam razılaşa bilmərəm. Yəni ki, necə yəni, Rusiya, Amerika Birləşmiş Ştatları böyük dövlətində Azərbaycan Respublikası ondan hansı müqavilələr bağlamalı deyil ki, Amerika hansısa təziqlə üzləşdirəcək bizim dövləti? Yox. Bir var, özünə sivil, beynəlxalq siyasət aləmində sivil aparan dövlətlər. Böyük, qüvvətli, qüdrətli, ancaq sivil aparan dövlətlər. Bir də var ki, sivilizasiya münasibəti çox qəribə olan Rusiya kimi dövlətlər. Fərqli şeydir. Əlbəttə ki, əgər həmin o adını çəkdiyimiz bəyannamə təzyiq altında imzalanıbsa, yəni bunu zatlar ancaq bir nəfər deyə bilər, təzyiq altında imzalanıbsa, onun heç bir əhəmiyyəti yoxdur. Bununla belə, yəni ki, mən onun dəyərini elə də yüksək qiymətləndirmirəm. Həmin sənədin dəyərini. Yəni, orada tərəflərin bərabər olması reallıq olsa da belə hüquq baxımından keçərli deyil. Bilirsiniz, əlbəttə ki, keçərli deyil. Keçərli odur ki, əgər təzyiq varsa, yəni ki, bu ola bilərdi, mövcud olsun. Yəni ki, istər-istəməz həmin o bəyannamənin imzalanması atmosferində təzyiq qoxusu var idi. Çünki həmin ərəfədə Rusiya Federasiyası Ukrayna kimi, yəni keçmiş SSR-nin həm ikinci ərazicə yox, iqtisadi qüdrətinə görə əhalisinin sayında ikinci dövləti parçalayırdı, rəsmən artıq parçalayan bir qərar ortalığı o Rusiya Federasiyası. Əlbəttə ki, Ukrayna ilə müqayisədə həm ərazicə, həm əhalicə, həm iqtisadi baxımdan xeyli, belə deyək, kiçik olan Azərbaycan bunun sabahısı günü Rusiyanın bu kontekstdə rastlaşanda əlbəttə ki, o təzyiq atmosferi ortalıqda olub, qoxusu olub ortalıqda. Çox təşəkkür edirəm. Fuad Ağayev, hüquqşünas vəkil, canlı yayımızdadır. Lütfən efiri paylaşın, bəyənin. Suallarınızı verə bilərsiniz, hətta bu məsələnin hüquqi tərəfləri ilə bağlı suallarınızı verə bilərsiniz. Amma təbii ki, 25 fevralda bu veriliş sizə təqdim olunur, canlı təqdim edirik. Sabah bizim üçün tariximizin ən dəhşətli günlərindən biridir. Xocalı soyqırımının il dönümüdür. Mən istəyərdim ki, Xocalı soyqırımı ilə bağlı uzun zamandır, hələ təxminən 10 ildə olar, Justice for Xocalıya ədalət kampaniyaları da başladı. Biz dünyaya Xocalı soyqırım kimi təqdim edə bildik mi? Ümumiyyətlə, soyqırımın beynəlxalq hüquqda tərifi nədir? Mən istəyərdim ki, biz Xocalı soyqırımına bir hüquqşünas fikrini, hüquqşünas prizmasından dəyərləndirək Xocalı soyqırımını və soyqırım ki, olmaq üçün Xocalı faciəsi mi deyək, Xocalı dəhşəti mi deyək, yetərli deyil mi yəni, bu faktın özü? Xocalı soyqırımla bağlı yəni vəziyyət belədir. Bu hadisə baş vermişdi 1992-ci ilin fevralında. Və
o zaman bu meseleye beynəlxalq diqqət elə də yüksək olmamışdı. Yəni istənilən səviyyədə olmamışdı. Azərbaycan təzəcə müstəqilliyini bərpa eləmişdi. İmkanlar məhdud idi. Yəni erməni diasporuna müqayisədə Azərbaycan xeyli dərəcədə zəif idi və baş verənləri ortalığa lazımı səviyyədə çıxara bilmirdi. Və o zamanları o bayağını çəkdiyim beynəlxalq cinayət daim fəaliyyət göstərən beynəlxalq cinayət məhkəməsi də yox idi. Heç onun statutu da qəbul edilməmişdi, imzalanmamışdı. Ona görə də onunla bağlı əsas işi görməli idi Azərbaycan Respublikası Prokurorluğu və cəlb edilməli idi Rusiya hüquq mühafizə orqanları. Hansı dərəcədə bu işlər görülüb, mənə demək çətindir. Çünki yetərli məlumat, yetərincə məlumat mən oxumamışam, görməmişam. Və elə hardasa bir həftə bundan qabaq gərək ki də Azərbaycan Respublikası Baş Prokurorluğunun məlumatı yayılmışdı ki, bəs Ermənistan Respublikasının keçmiş prezidentləri Kaçıryan və Sarkisyan barəsində axtarış elan ediləcək Interpol vasitəsilə. Mənə sadəcə maraqlı gəlir. Bəs bundan qabaq bu axtarış elan edilməmişdi. O zamanları Rusiyanın SSR-nin, sonra Rusiyanın 366-cı alayının həmin proseslərdə iştirakı tam ortalıqda idi və bizim dostlarımız var, Rusiyanın vətəndaşlarını, həmin o polkun hərbçilərini də dindiriblər. Onlardan müvafiq ifadə, etiraf edici ifadələr də alıblar, hadisələr necə cərəyan edib. Və niyə görə həmin o bu sübutlar ortalıqda olan yerdə, yəni ki, Kaçıryan və Sarkisyan barəsində 10 gün bundan qabaq axtarış elan edildi. Mənə çox maraqlıdır da. Bundan qabaq elan edilməyib. Üstündən 30 il keçib. 30 il ərzində, yəni ki, onlar axtarışa verilməmişdi. Verilməmişsə niyə? Yəni, burada anlaşıqlı olmayan çox məsələlər var və hesab edirəm ki, bu proseslərə tək dövlət orqanları deyil, həm də digər şəxslər də o cümlədən vətəndaş cəmiyyətinin fəalları, peşəkarlar da cəlb edilməlidirlər. Əks təqdirdə, yəni ictimaiyyət belə də yarımçıq məlumatlarla... Yəni, amma dövlətin iradəsi ortada olmalıdır. Söhbət hakimiyyətin dövlətin iradəsi əlbəttə ki, ortalıqda olmalıdır. Amma indi, yəni də mənə maraqlıdır. Və niyə görə, bax, indi o məsələnin səsi çıxır ki, Kaçıryan və Sarkisyan... Kaçıryan, Sarkisyan bəlkə öləydilər, öləndən sonra daha şeylə elan edilir. Vad bəy, razılaşarsınız ki, bəzən yox, elə çox zaman bizim gerçəkliyimizdə hüquq siyasətin qurbanına çevrilir. Məsələn, 1990-cı il 20 yanvar faciəsinə siyasi hüquqi qiymət verilərkən parlamentdə o zaman da keçmiş Rusiyanın Xarici İşlər Naziri Pirmakovun adı çıxarılmışdı. Elə deyilmi? Elədir, elədir. Yəni, faktiki olaraq siyasi münasibətlər... Tək Pirmakovun adı çıxarılmamışdı. Yəni ki, o cümlədən Pirmakovun adı çıxarılmışdı. Hansı ki... Mən yaxşı xatırlayıram o dövrü. Bakıda Moskvanı, yəni o zaman SSR-ə mövcud idi. Moskvanı təmsil edən bir nömrəli adam məhz Primakov idi. Və bu hərbi hissələrin Bakıya gətirilməsi, qanlı yanvar faciəsinin baş verilməsinin bir nömrəli səbəbkarı, yəni ki, bunu demək lazımdır, Primakov idi. Və Primakovun adı çıxarıldı. Primakov tutaq ki, ölüb, ölüb gedib. Yaxşı, bəs bu Kaçıryan, Sarkisyan... Doğru, doğru. Primakov ölüb getsə də, bizdə o 5-ci, şərtdə mən 5-ci qalın ifadəsini son zamanlar o qədər istifadə edirlər ki, siyasiləşdirməyi verdi ki də təbii. Bax, 5-ci qalın tez-tezdə, yəni ki, bu barədə danışırlar. Bax, 5-ci qalın parlament deputatları var. Onlardan soruşmaq lazımdır. Razıyam sizlə.
Bayaqları biz Məzahir bəyin fikrini oxuduq. Hüquqlarımızı bilsək belə nə edə bilərik ki, əgər Azərbaycanda qanunlar üçlək vəziyyətdə deyil və hüquq mühafizə orqanları və sistem özü olaraq tamamilə doğru fikirdir. Tamamilə özləri də pozurlar. Tamamilə. Başqa bir izləyicimiz Zaur Hacıyev belə bir fikir yazıb. Facebook səhifəmizdəki yayımımızda yazıb. Yazır ki, hüquqlarımızı bilsək nə faydası? Sanki heç bir vətəndaşın heç bir hüququ yoxdur. Hüquq millətin haqqına girənlərindir. Niyə Azərbaycanda, Fuad bəy, mən yaxşı xatırlayıram ki, ölkənin müstəqilliyi haqqında, Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya akta hazırlanarkən sizin də orada böyük zəhmətiniz var. Elə deyil. Yəni, o dönəmdə deputat deyildiniz, amma bir hüquqşünas kimi orada zəhmətiniz var. Hacıbov müəllimə Allah can sağlığı versin. Digər bütün dünyasını dəyişən bütün istiqlalçı deputatlarımızı sayıq və sevgi ilə anırıq. Amma bir məsələ var. Niyə biz gəldik hüququn bu şəkildə məhdudlaşdırıldığı bir sistemə düşdük? Niyə Azərbaycanda insanlar öz hüquqlarını bilmirlər? Niyə Azərbaycanda insanlar öz hüquqlarını bilməyə, belə bilməməyə məcbur etdirilirlər? Məsələn, mən son zamanlar, mən özüm ixtisasca hüquqşünasam, amma təsəvvür edin, hüququn əlifbasını bilirik. Uzun zamandır, 25 ildir mən hüquqla məşğul deyiləm. Amma hüququn dilini o qədər qəlizləşdiriblər ki, mən hətta o qanunların mahiyyətini anlaya bilmirəm. Bunun dispozisiyası nədir, hipotezası nədir, anlamaq olmur. Niyə insanlara hakimiyyət bu şəkildə hüquqa münasibətini belə deyək, sıtlayır, məhdudlaşdırır? Sanki dövlət və hüquq anlayışları bərabər yaranmış anlayışlardır. Dövlət və hüquq nəzəriyyəsində keçdiyimiz. Niyə ölkəmizdə bu şəkildə hüquq bu şəkildə salınır? Biraz da belə obrazlı şəkildə desək. Yəni, biz görürük ki, neçə illərdir iqtidar dəyişməz, demək olar ki, dəyişməz halda qalır. Tutar ki, hansısa nazir, yaşlı nazir çıxarılır, yerinə gənci qoyulur. Baxırsan ki, bunun əməlləri o yaşlısından da betərdir. Və məhz hüquq sistemi də belə vəziyyəti saxlamağa prinsip etibarından yönəlir. Yəni, Azərbaycanda bu saatları elə bir vəziyyət yaranıb ki, götürək hüquq normalarını, götürək hüququn tətbiqini, hüquq normalarının icrasını bütün səviyyələrdə böyük problemlər var. Yəni, bayaq mən sizə beynəlxalq müqavilələr haqqında Azərbaycan qanunundan danışdım ki, ilbəil hər dəyişiklikdən dəyişikliyə pisqinə qoyublar həmin qanunu. Və bu təkcə həmin qanundan gelmir söhbət. Cinayət məcəlləsinə baxaq, mülki məcəlləyə baxaq. Digər yəni ki, məcəllələrə baxaq. Bu yaxınlarda dövlət rüsumu haqqında qanuna dəyişikliklər edildi. Məsələn, kiminsə evi sökülür. Evinin kompensasiyasını tələb etmək üçün əvvəllər məhkəməyə müraciət edilən uzağı 30 manat dövlət rüsumu ödəməli idi. İndi amma həmin vəsait tutaq ki, bu evin qiyməti arasında 100 mindir. Deməli, bu haradasa ödəməlidir, təkcə ərzə vermək üçün, iddia ərzəsi vermək üçün ödəməlidir. Yəni, təxmini mən deyirəm yuxarı aşağı, 1500 və s. daha da yuxarı və s. ödəməlidir. İşə ilə baxılmıyıb, yəni ki, bu ancaq iddia ərzəsini verməsindən. Yəni, iddia vermək imkanlarını məhdudlaşdırır da. Yəni, mən çox az sayda adam tanıyıram ki, məhkəməyə müraciət etmək üçün dövlət rüsumu bu məbləğdə ödəsin. İndi bu dövlət rüsumundan başqa ayrı xərclər də var. Əlbəttə. Bunun indi tutaq ki, hüquq yardımı məsələsi var, vəkil xidmətləri məsələsi var. Bu nə deməkdir? Bu başqa vaxtı yapçılar deyirlər ki, sosial dövlət bizdə yaradılır. Yaxşı, sosial dövlətdə insanların sosial hüquqları, iqtisadi hüquqları bu şəkildə qorunmalıdır. Söhbət də ki, yəni ki, iş bununla bitmir. Bu bir mərhələdir. Yəni qanunvericilik səviyyəsində ortalığa elə yeni normalar atılır ki, o normalar insan hüquq və azadlıqlarının müdafiəsinə yardım etmir. Əks təsir göstərir. Digər tərəfdən
Hatta mövcud olan qanunvericilik aqları belə inzibati orqanlar, məhkəmələr tərəfindən çox zaman düzgün tətbiq edilmir. Bilirsiniz, yəni bu bəzən mən məhkəmədə çıxış eləyirəm. Baxıram hakimin sifətinin ifadəsindən başa görürəm ki, o mən dediklərimi başa düşmür. Yəni bu qədər. Yəni əvvəllər də zəif, nisbətən zəif hakimlər olurdu. Mən artıq 40 ilə yaxındır da bu sistemdə olurdu. Amma birinci onların sayı çox az olurdu. İkinci, hətta o zamanın zəifləri belə minimum biliklərə malik olurdular. İndiki vəziyyət, mən mətəl qalıram da, yaxşı, bu hakim burada gəlib əyləşib. Mən maraqlı o testləri necə verib? Necə keçib? Müsahibədən necə keçib? Bu çox ciddi problemlərdir. Yəni, mən Avropa məhkəməsinə kifayət qədər sayda şikayətlər göndərirəm. Yəni, ola bilər sayı o dərəcədə çox deyil, amma kifayət qədər əhəmiyyətli işlər üzrə şikayətlər göndərirəm. Amma axı, hamı bütün öz problemlərini Avropa məhkəməsində həll edə bilməz? Əlbəttə, əlbəttə. Azərbaycan üzərinə bir sıra beynəlxalq hüquqi öhdəliklər götürübsə, o cümlədən Avropa Şurasının bir sıra konvensiyalarına, insan hüquqları və əsas azadlığına müdafiəsi haqqında konvensiya, bundan qabaq vətəndaş hüquqları və siyasi hüquqlar haqqında BMT-nin beynəlxalq paktına və s. bir sıra, yəni ki, çox sayılı beynəlxalq müqavilələrə qoşulubsa, həmin müqavilədə yazılanlara Azərbaycan dövləti ilk növbədə əməl etməlidir. Azərbaycan dövləti kimlərdir? İnzibati orqanlardır, dövlət vəzifəli şəxsləridir. Niyə bunlar edilmir? Avropa İttifaqı, Avropa Şurası milyonlarla avro xərclər çəkir. Azərbaycan hakimlərlə təlimlər aparılması, prokurorluq orqanları ilə müstəntiqlərlə təlimlər aparılması. Amma nəticəsi görünmür bunun. İlbəli vəziyyət daha ağırlaşır. Fuad bəy, izləyicilərimizin bir neçə sualları var. İstəyirəm onları indi imkan daxilində. Daha çox mülki hüquqla bağlıdır. Yaşar Əsədov yazır ki, salam, dünyasını dəyişmiş adam üçün onun vərəsəsinə son iş yerindən əmək haqqı ödəniləndə ondan vergi və tutumlar tutulur. Sözüm düzdür, mən bu sualı cavablandıra bilməyəcəm. Yəni, bu çox konkret sualdır. Çox konkret sualdır. Yəni, bunu, yəni Yaşar bəy, biz bu sualla bağlı araşdırma apararıq. Çünki hüquq o qədər geniş məfhumdur ki, hər əmək hüququnun özünün mütəxəssisi olur, mülki hüququnun özünün mütəxəssisi olur, cinayət hüququnun. Amma ümumi hüquqla bağlı suallarınız olarsa cavablandıra bilərik hal-hazırda. Fuad bəy, bu konkret sualdır. Ona görə bəlkə də hər müəssisənin bununla bağlı özünü də daxil. Yəni birinci növbədə qanunvericilik normalarına dedik, baxmaq lazımdır. Çox konkret sualdır. Yəni o cümlədən bu əmək məcəlləsi ola bilər, sair qanunvericilik aqları ola bilər, sosial təminatla bu bağlı ola bilər. Yəni baxılmalıdır. Yəni ola bilsin ki, hansısa müəssisədə hansısa belə deyək imtiyazlar nəzərdə tutulub, yəni ki başqalarında olmur. Ona görə yəni burada bir dəfə Fuad bəy yəqin razılaşarsınız ki, o qədər son zamanlar qanunlar dinamikləşib. Yəni yaxşı mənada yox ha. Yəni, əhalinin hüquqlarını məhdudlaşdıracaq səviyyədə dinamikləşir. Hər, məsələn, mən son zamanlar izləmişəm vergi qanunvericiliyi ilə bağlı. Təsəvvür etməzsiniz, vətəndaşın vergi ilə bağlı hüquqlarının təmin olunmasından daha çox vətəndaşı mütləq cərimə. Öz Azərbaycanda alternativ sanksiyalar yoxdur. Ya adam ya həbs olunmalıdır, onun Sovetlər dönəmində bir ictimai qınaq var idi, müxtəlif alternativlər var. İndi ancaq həbs var. Qanun nəzərdə tutur alternativ cəza. Bəli, qanun nəzərdə tutur. Yəni uzağa getməyək, Əli Əliyevin işini götürək. Yəni onun məhkum olunduğu maddə maksimum cəza nəzərdə, ən ağır cəza növünü nəzərdə tutur. Azaldan məhrum etmə. Onun da dərəcəsi 6 ay. Müddəti 6 ay.
Ama orada cərimədə var, orada islah işləri də vəsait. Yaxşı, bu mən hələ o məsələni qoyuram qarağa, nə dərəcədə məhkəmənin hökmü onu təqsiri bilmələri əsaslıdır. Yaxşı, o alternativ cəza növləri olan yerdə tutaq ki, sən bunu təqsirli hesab edirsən. Cərimə olan yerdə məhkumluğu yoxdur bu insanın. Hansısa yəni başqa ağırlaşdırıcı hal olmayan yerdə ay hakim, sən niyə görə bu maksimum, az qala maksimum cəzanı tətbiq edirsən 5 ay? Siz o hakimin iradəsidir mi? Aydın şeydir, yəni ki, siyasi rəngli işlərdə hakimlər əlbəttə ki, müstəqil deyil. Yəni ki, bu biz bunu dəfələrlə, yəni ki, görmüşük, dəfələrlə müşahidə etmişik. Başqa bir izləyicimizin də təxminən elə bir sualı var, Ruslan Məmmədov. Mən aslında sualı özüm başa düşmədim. Deyir, salam, mən 3-cü qrup əlil, işdə 400 manata qədər vergidən azad olunmalıyam. Sual mənə aydın olmadı. Ruslan bəy, lütfən, verilişimizin hələ sonuna var, dəqiqələr var. Lütfən sualı ətraflı yazın, bəlkə o suala cavablandıra bildik bu məsələlərdə. Deməli, Yaşar Əsədov deyir ki, anam rəhmətə gedib, müəllimə, Allah rəhmət eləsin, müəllimə işləyirdi, son haqqı hesabı alarkən 3000 azeyn idi. 2400 verdilər ki, rüsumlar tutublar. Mənə çox maraqlıdır, dünyasını dəyişmiş insan hansı rüsum ödəyə bilər? Məncə bu sualın cavabı aydındır. Bəlkə ondan 3000 maaşı qalıb, ondan 2400-ünü ödəyiblər. Dünyasını dəyişən bunun maaşdan tutulmalıdır, elə deyilmi? Nə rüsum tutulmalı, tutula bilər? O rüsumları siz aydın yazsaydınız, yəni, onu dəyərləndirə bilərdiniz. Yəni, bilirsiniz, yaxşı, tutaq ki, gəlir vergisi tutublar, ya hansı rüsumdan söhbət gedə bilər? Pensiya fonduna, sosial müdafiə fonduna hansı, belə deyək, ödənişlərdən söhbət gedə bilər ki, bu adam rəhmətə gedib də, yəni rəhmətə gedən adamdan pensiya fonduna nəsə. Haqlısınız, haqlısınız. Rafael Məmmədov elə bir ki, verilişimizin mövzusuna, yəni sizin yanaşmanıza belə bir fikir səsləndirir ki, məhkəmədən qorxuruq, ona görə ki, məhkəmədə qanunlar pis işləyir. Mən belə bir adətən hüquqşünaslardan bu sualı soruşuram. Qabaqlar hakimlərin təyinatı birbaşa parlamentə bağlıydı, parlamentdə təsdiq olunurdu. Mən həmişə deyirəm onu ki, sanki Montesquieu-nun yəni, hakimiyyətlərin bölgüsü prinsipinin müəllifi Şarl Montesquieu-dur. Yəni, onun ruhu hər zaman sızlayır Azərbaycanda. Çünki Azərbaycanda məhkəmə hakimiyyətin, yəni hakimini, məhkəmə hakimiyyətinin təmsilçilərini, icra edici hakimiyyətin başında duran şəxs, yəni prezident təyin edir. Bu, sizcə, burada paradoksal deyilmi? Yəni, hüquq baxımından. Biz bununla bağlı hələ bu hazırda qüvvədə olan 95-ci il konstitusiyası müzakirə, onun layihəsi müzakirə olanda onunla bağlı öz fikirlərimizi bildirmişdik ki, məhkəmə hakimiyyəti faktiki olaraq icra hakimiyyətindən törəməməlidir. İstəqil olmalıdır. Yəni ki, əgər icra hakimiyyəti, ali icra hakimiyyəti müəyyən edirsə kimlər hakimlər olmalıdır, əlbəttə ki, həmin hakimlər ali icra hakimiyyətindən asılı olacaqlar. Hətta bu nəzəriyyədə bunu belə götürək. Amma praktik baxımdan indi yəni Azərbaycan gerçəkliyini nəzərə alsaq, hətta əvvəlki qaydalara uyğun olaraq indinin özündə belə parlament hakimləri, yəni onsuz da ali məhkəmə, konstitusiya məhkəməsi, onların tərkibləri parlamentə təsdiqlənir. Amma digər hakimləri də parlament müəyyən eləsəydi, təsdiqləsəydi, nə dəyişəcəkdi? Yəni ki, əsas problem odur ki, Azərbaycanda real seçki hüququ reallaşmalıdır. Əsas məsələ. Yəni, hər şeyin başında o seçki dayanır. Bayaqlarda biz Zelenski ilə bağlı sual verəndə, baxın, qanuni seçilmiş dövlət başçısı, qanuni seçilmiş deputat haqsızlık qarşısında susmaz. Sözünü deyər. Hər hansı bir güzəşdə getməz. Çünki orada milli maraqlar var. Orada seçicinin ona göstərdiyi etimad var. Sandıq başında. Seçki qutlarının başında. Lütfən efiri paylaşın, bəyənin. Verilişin sonunda yaxınlaşır. Bir izləyicimizin də sualı var. Bilmirəm, bu da konkret bir sualdır. Ölmüş şəxsin pensiya fonduna yığılmış vəsaitinin taliyi necə olur? Bundan bağlı.
Pensiye fonduna. Pensiye fonuna yığılmış. Yani ben güman edirəm, ben o sahənin mütəxəssisi olmasam da. Mütəxəssisi deyilsin, ama herhalde suallar olur. Güman edirəm ki, pensiye fonduna, özel pensiye fondundan söhbət gedirsə, bu bir mənalı olarak, yani ki, o vərəsələrə qismət olmalıdır. Ama dövlət sosial müdafiə fonduna gedirsə, ve tutar ki, vətəndaş heç pensiya həddinə, pensiya yaşına gəlib çatmırsa, həmin vəsaitin taliyi də bilinir. Mən bir misal deyim sizə. Azərbaycan səfirlərindən biri, adını çəkməyəcəm, amma yaşı 80-i keçib, məhkəmə qərarı da olmasına baxmayaraq, o cümlədən Ali Məhkəmə tərəfindən dəyişdirilmədən saxlanmış məhkəmə qərarı da olmasına baxmayaraq, öz pensiyasını, lazımı pensiyasını ala bilmir. Yəni səfir vəzifəsində o 5000 ABŞ dolları maaş alırmış və onun 80% miqdarında da pensiya almalıdır. Amma o pensiya alır, bu yüzden mənim dediyinə görə 250 manat alır. Nəsə, məncə o efirdə səsləndirilib. O bəlkə İsfəndiyar bəydirsə o efirdə səsləndirilib. O deyil. Ona da qarşı o tətbiq olunub. Yəni, ona qarşı tətbiq olunub ki, bəs sosial ayrımlar olmayıb. Ayrımlar olmayıb o adına. Yəni paket imiş yəni. Yəni çox maraqlı. Bir sual da var. Yəni sözümün canı ondadır ki, məhkəmə qərarı var. Məhkəmə qərarı icra olunmur. Mən sizə onlarla iş deyə bilərəm. 5 il, 7 il, 8 il, 9 il bundan qabaq qəbul edilmiş məhkəmə qərarlarını inzibati orqanlar icra etmir. Və Ədliyyə Nazirliyi onun məhkəmə qərarlarının icrasına məşğul olan qurumları heç bir tədbir görmür. Bilirsiniz necədir? Əgər məhkəmə qərarı icra olunmursa, İnzibati orqan, dövlət orqanı tərəfindən onun başçısı barəsində inzibati xətaya dair protokol tərtib edilməlidir. İnzibati məsuliyyətə, xətaya görə məsuliyyətə cəlb edilməlidir. İllər uzun bunu etmirlər. Mən insanlar tanıyıram ki, onların daşınmaz əmlakı evi məhv edilib, faiz qədər dəyərdir. Bir qəpik pul almayıblar. Üstündən qərarın qəbul edilməsindən, məhkəmə qərarının qüvvəyə minməsindən 7 il, 8 il bu vaxt keçir. Pul ödənmir. İki dəfə cibalibas olur. Özünüz başa düşürsünüz nə dərəcədə dəyərini itirib o və s. Pul ödənmir. Bu ədliyyə mən ümumiyyətlə çalışıram kim konkret vəzifəli şəxsləri, nazirləri tənqid eləmir. Niyə görə? Sabahları götürüb onu çıxardarlar, yerini ondan betərini qoyarlar. Sonra kimlərsə deyəcək ki, sistem fərq edəmir. Amma indi bilirsiniz və Ədliyyə Nazirliyində baş verənlər alaqsılmayan bir şeydir. İllər uzunu siz məhkəmə qərarlarını icra etdirmirsiniz. Niyə görə? Hansısa, belə deyək, fəhlə 200 manat, 300 manat vəsaiti ödəmədiyi halda onun barəsində protokol tərtib elətdirirsiniz. Doğru. Onu inzibati məsuliyyətə cəlb elətdirirsiniz. Və hətta yəni ki, təhdid edirsiniz ki, cinayət məsuliyyətinə cəlb edirsiniz. Amma tutaq ki, Bakı Şəhər İcra Hakimiyyətinin başçıları haqqında əvvəl Abu Talıbov barəsində, indi Eldar Əzizov barəsində bu protokolu tərtib eləmirsiniz. Onlar başqa vətəndaşlardan belə artıqdırlar. Doğru. Reyhan xanımın da sualını son olaraq cavablandıraq. Reyhan xanım soruşur ki, məhkəməyə müraciət məktubu harada yazılır? Müraciət məhkəməyə əgər hansısa ərizə verilirsə, yəni ki, əsas etibarından iddia ərizələri verilir məhkəməyə. Bu ərizələr məqsəd uyğundur ki, onu hüquqşünas tərtib eləsin. Çünki yəni son illər kifayət qədər qəlizləşdiriblər, qanunvericiliyi də qəlizləşdiriblər. Əks təqdirdə başqa problemlər çıxa bilər. Bir də ki, bilirsiniz necədir, bəzən mənim yanıma gəlirlər, mənə müraciət edirlər vətəndaşlar. O vətəndaşlar ki, onlar işlərini özləri aparıblar məhkəmələrdə və bütün mərhələləri keçiblər. Elləri var, hüquqi baxımdan kifayət qədər, yəni səviyyəlidir.
Ama hatta duygu savadları yüksek olanlar belə bəzən kobud səhvləri yol verirlər. Və tutaq ki, Avropa Məhkəməsinə biz göndərəcəyimiz ərizənin perspektivi olardı. Hansısa konkret məsələlər Azərbaycan məhkəmələri qarşısında qaldırılsaydı. O məsələlər bəzən qaldırılır, şifahi qaydada qaldırılır. Amma kağızda öz əksini tapmırsa, məhkəmə aktlarında əksini tapmırsa, məhkəmə iclası protokollarında əksini tapmırsa, o işlərinin Avropa məhkəməsindəki perspektivi xeyli dərəcədə itir. Evet. Fuad Bey, mən də bir yaşadığım olayla bağlı sizin fikrinizi eşidim. Bir təcrübəli vəkil kimi, hüquqşünas kimi. Belə bir president yaşadıq, yəni olay yaşadıq. Pandemiya dönəmində Cənubi Koreyadan daxil etdiyimiz avtomobil təxminən 12 gün gömrük heyətində yatdı. Operativ qərargah icazə verəndən sonra gedib avtomobili tərxis elədik. Avtomobilin invoice dəyəri 5600 Amerikan dolları idi. Amma gömrükdə uzun çək-çevirdən sonra avtomobilin qiymətini 9500 dollar dəyərləndirdilər. Sonra mübahisələrdən sonra 8000 dollar. Yəni böyük mübahisə oldu orada. 8000 dollardan sual verdik ki, 8000 dollar ödənməsə nə baş verəcək? Dedi, apellyasiya şurasına müraciət edə bilərsən, avtomobil burada qalacaq, gündəlik pul yazılacaq ona. Ona görə borc xərc avtomobil tərxis olundu 8000 dollar, amma orada deyildi ki, mən məhkəməyə müraciət etmək hüququmu saxlayıram. Bu məhkəmə Bakı İnzibatı Məhkəməsinə verildi. Hakim Orxan Həsənov. Və Orxan Həsənov 8 aydan sonra Gömrük Komitəsinin xeyrinə belə bir qərar çıxartdı ki, siz orada öz istəyinizlə 8000 dollar avtomobilin dəyərinə razılaşmışsınız. Yəni formal məntiqdir. İnsan razılaşıbsa sonra niyə məhkəməyə müraciət eləsin? Siz necə düşünürsünüz? Məhkəmə bu halda invoice-u, yəni real sənədi qəbul etməli idi və ya inzibatı orqanın, yəni söhbət gömrük komitəsindən gedir, gömrük xidmətindən gedir. Yəni məhkəmənin qərarı necə dəyərləndirir? Bu mümkünsüz qəbul etmədi. Baxılır. Baxılır, amma təmin etmir. Bilirsiniz, inzibatı məhkəmələrin, yəni inzibatı prosessual məcəllə əsasında onların yanaşması ümumi məhkəmələrdən fərqlidir. Fərqli olmalıdır hər halda. Yəni onların baxdıqları işlərdə inzibatı orqan isbat eləməlidir ki, o haqlıdır. Vətəndaş isbat etməməlidir. Bu, siz danışdıqlarınızdan, təsvir etdiklərinizdən görünür ki, inzibatı orqan təqdim edib ki, baxus imzalayıb, bu qiymətdən razılaşır və biz də hesablamışıq, nə bilim, gömrük rüsumunu, digər xərcləri hesablamışıq, onu o 8000 dollara uyğun olaraq. Əlbəttə ki, məhkəmə buna tənqidi yanaşmalıydı, yəni qarşı tərəfin söylədiklərinə. Çünki doğrudan da əgər invoice dəyəri 5000-dirsə və həmin o invoice dəyərinin reallığını şübhə altına alan məqam varsa, gömrük orqanının dediklərindən başqa onu 8000-ə qaldıran başqa bir sübut yoxdursa, əlbəttə ki, məhkəmə sizin mövqeyinizi dəyərləndirməli idi. Yəni bu işin, yəni məhkəmə perspektivi davam edir hələ. Çünki apellyasiya baxılmalıdır və lazım olsa da bu məsələ ölkə hüdudlarında keçəcək. Çünki bu ölkədə çox mənfi bir prezident var. Gömrük qabağına keçənləri, belə deyək, soymaqla məşğuldur. Açıq deyək, bunu etiraf edək. Yəqin növbəti verilişlərimizdə məhz hüquqşünaslarla bu mövzunu müzakirə edəcək. Yəni Fuad Bey'in də imkanı olsa bu məsələ ilə bağlı da bir müzakirə açaq. Yüzlərlə, minlərlə belə insan var. Yəni gömrük komitəsinin qurbanına çevrilib. Amma hər halda bir məhkəmə var da, formal da olsa, ölkədə bir ədalətsizliklə üzləşsək də bir məhkəməyə müraciət etmək də bizim hüququmuzdur. Fuad Bey, çox təşəkkür edirəm. Bu bugünkü verilişimizdə mən də sizə təşəkkür edirəm dəvət üçün. Çox təşəkkür edirəm. Var olun. Tez-tez görmək istəyirik sizi efirimizdə. İnşallah. Əziz izləyicilər, bugünkü verilişimizin qonağı tanınmış vəkil Fuad Ağayev idi. Biz həm beynəlxalq hüquqdan, həm mülki hüquqdan, həm də hüququn ayrı-ayrı tərəfləri haqqında danışdıq. Canlı bağlantımızı burada sona çatdırırıq. Sağ olun, sağlıqla qalın.
Gələn cümə günü saat 14-də yenə də həmin nöqtə, həmin koordinat, yəni Kanal 3 studiyasında, hüquq işığında sizlərin sual və istəkləriniz əsasında, sizlərin fikirləriniz əsasında növbəti hüquq işığında toplanacaq. Sağ olun, sağlıq alın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.